Təəssüf olsun ki, imitasiya xarakteri daşıyır Azərbaycan hökumətinə davranışı. Avropa Birliyi Şərq Tərəfdaşlığı proqramı keçmiş SSR-nin qərb cinahını əhatə edən, siz deyən kimi 6 keçmiş müttəfiq respublikanı əhatə edir. Bunlardan 4-ü Quam respublikalarıdır. Quama daxil olan partiyalar, dövlətlərdən Gürcüstan, Ukrayna, Moldova artıq inteqrativ assosiativ sənədləri imzalayıb. Yeri gəlmişkən də onu deyim ki, artıq Moldova, Gürcüstan və Ukrayna Şengen müqaviləsi iştirakçısıdır və bu üç respublikanın vətəndaşları 90 gün müddətinə Avropa Birliyinin 28 dövlətinə vizasız səfər edə bilirlər. Orada biznes qurmaq hüquqları əldə edirlər və bundan əlavə Avropa Birliyinin bir sıra üstünlüyü yaradan layihələrindən istifadə etmə imkanına malik olurlar. Ancaq təəssüf olsun ki, həm Quam dövlətləri sırasından, həm Şərq tərəfdaşlığı proqramına daxil olan 6 respublikadan Azərbaycan və Belarus proseslərdən özünü kənarda saxlamaq istəyir və təəssüf olsun ki, əvvəlki illərdən fərqli olaraq Azərbaycan bu illərdə Avropa Birliyi ilə münasibətlərin dərinləşmə dinamikası mənfi istiqamətdə hərəkət etməkdədir. Əgər Azərbaycan Ermənistan və Belarusdan öndə idisə, o biri üç respublikadan geri qalırdısa, indi Ermənistan bizi ilə düşmənçilik yaparan dövlət, torpaqlarımızın işğalında iştirak etmiş qonşularımız bu proqramı Azərbaycandan daha dərin inteqrativ münasibətlərdə olmalarına qərar veriblər. Və maraqlısı odur ki, Ermənistan həm Rusiyanın hegemonluq etdiyi Avrasiya İttifaqının gömrük sazişinin Kollektiv Təhlükəsizlik Şurasının üzvlüyü qismində şimal qonşumuzla dərin münasibətlərə malikdir. Onların hesabına Azərbaycan torpaqlarını işğal edib, onların dotasiyaları hesabına dövlətini inkişaf elətdirir. İndi də şimal qonşumuzun Kremlin mənfi münasibətinə baxmayaraq Avropa Birliyi adlı dövlətlər ittifaqı ilə daha dərin münasibətlərə daxil olmaq qərarı verdilər. Bu, xarici işlər sahəsində, xarici siyasət sahəsində işğalçıların, qonşumuz Ermənistanın daha çevik siyasət yürütməsinin bariz nümunəsidir. Ancaq Azərbaycan hökuməti çox betonlaşmış, heç bir çağırışlarla ayaqlaşmayan, səsləşməyən bir sərt mövqə nümayiş elətdirir, döngəsiz mövqə nümayiş elətdirir. Bu da xarici siyasət sahəsində Azərbaycan siyasi rəhbərinin mənim fikrimcə uğursuzluğudur. Azərbaycan Şərq Tərəfdaşlıq proqramı inteqrasiya edərsə, saziş imzalayarsa, bu Azərbaycan üçün əhəmiyyət nə ola bilər? Bu çox böyük üstünlüklər yarada bilir. Belə ki, Avropa Birliyi yarım milyard nəfərlik, 500 milyonluq bir bazara malik olan dövlətdir. Artıq dövlət halına gəlib, bütün strukturlara malik. Bildiyiniz kimi, indi Avropa Birliyi öz NATO-sunu yaratmaq qərarını verib. Mən ilk növbədə bu bir nömrəli milli problemimiz olan Dağlıq Qarabağ məsələsinin həllində Avropa Birliyi mövqeyinə diqqət çəkmək istəyirəm. Hətta Azərbaycanın bugünkü münasibətlərində və mövqeyində belə hakim partiyanın öz ayağına yazmasına baxmayaraq, Avropa Birliyi separatizmi özü üçün, öz mövcudluğu üçün bir təhlükə olaraq görür. Belə ki, bildiyimiz kimi, İspaniyanın Barcelona, Kataloniya vilayətində, Barcelonada baş verən hadisələr separatizmin ən bariz nümunələrindəndir və Katalonlar öz dövlət qurumunu əldə etmək üçün bir ay bundan əvvəl təxminən referendum keçiriblər və İspaniyadan ayrılmaq qərarı verib, müstəqil dövlət qurmaq haqqında xalqın səs verməsinə müsbət rəyinə nail olublar. Buna bənzər problemlər
İtaliyada da mövcuddur. İtaliyanın iki vilayəti yenə də oktyabr ayında referendum keçirərək özünün iqtisadi müstəqilliyini haqqında plebesistin nəticələrdən malik olan bir siyasi mənzərəyə malikdir. Bu cür problemi uzun müddətdə Belçika krallığı yaşayır. Belçikada dil zəminində fransız dillilər və flamand dillilər uzun müddətdə Belçikanın ikiyə bölünməsinə qərar verməyə çalışırlar və separatizm cərəyanı, separatizm təmayülləri Belçikada da mövcuddur. Bu cür torpaq iddialarına malik olan Avropa Birliyinin əsas dövlətləri Fransa və Almaniyanın da qarşılıqlı Elzas torpaqları ilə bağlı iddiaları var. Buna görə də bu günləri sövqi təbii olaraq Avropa Birliyi dünyanın nəhəng qurumlarından biri və xüsusi qeyd etmək istəyirəm ki, iqtisadi sahədə dünya ümumi daxili məhsulunun 5-də 1-ni 20%-nə qədərini verən Avropa Birliyi və qeyd etdim 500 milyon əhaliyə malik olan, bir bazara malik olan dövlət separatizm məsələsində çox mənfi münasibət bəsləyir və bunu bütün rəsmi sənədlərində və siyasi tezislərində bəyan edir. Azərbaycanın bu baxımdan Dağlıq Qarabağ probleminin Avropa Birliyinin maraqlarına uyğunlaşdırılması adaptasiyası nöqteyi nəzərindən bizim Avropa Birliyi ilə dərin inteqrasiya getməyimiz bizə su kimi, hava kimi lazım idi. Və biz Avropa Birliyinin son bəyanatına da diqqət yetirəriksə, adını çəkdiyim bəyanata, orada yenə də separatizm meyilləri qamçılanıb. Belə ki, münaqişələrin, dövlətlərin daxilində mövcud olan problemlərin ərazi bütövlüyü prinsipi əsasında həllinə üstünlüyü verən bir mövqə sərgilənib. Bu, Azərbaycanın Dağlıq Qarabağ məsələsində bugünə qədər beynəlxalq dəstək nöqteyi nəzərindən ən zəif mövqeydir. Və biz Avropa Birliyinə inteqrasiya etməklə bu dəstəyi əldə edə bilərdik və Dağlıq Qarabağ məsələsi kimi həlledici məsələlərin birində Avropa Birliyi marağında olmasa belə, onun özünün düşdüyü vəziyyətdən istifadə edib ərazi bütövlüyümüzün, torpaqlarımızın işğaldan azad olunmasının və işğalçı qoşunların Azərbaycan ərazisindən çıxarılması üçün bir şans əldə etmiş olardıq. Ancaq təəssüf olsun ki, bu istiqamətdə hökumət düşmür. Bir qədər sonra mən bunun səbəbini də deyəcəm. Avropa Birliyinə üzv olmaq başqa tərəfdən Azərbaycan vətəndaşlarının əmək fəaliyyətinə, biznes fəaliyyətinə müsbət təsir göstərə bilərdi. Belə ki, əvvəldə qeyd etdiyim kimi, Avropa Birliyinə dərin inteqrativ sənədlərə qol çəkən tərəflər, artıq üç dövlətin də adını çəkmişəm, onlar bu üstünlüyü əldə ediblər və bizim vətəndaşlarımızın şərq tərəfdaşlığı proqramı çərçivəsində Schengen vizasına qoşulmaq kimi bir üstünlüyünün əldə edilməsi azərbaycanlıların geri qalan, axsiyan və bugünkü dünya standartlarına cavab verməyən Rusiya bazarında deyil, dünyanın iqtisadiyyatının texnoloji baxımından, elmi baxımından, məhsulları baxımından öndə olan, generativ dövlətləri təmsil olunan bir siyasi coğrafiya, iqtisadi coğrafiya daxil ola bilərdi. Bizim onsuz da çevik olan biznes adamlarımız, bizim onsuz da təşəbbüskar olan insanlarımız Avropa Birliyində həm yatırım həyata keçirmək imkanı əldə edə bilərdilər, həm də Azərbaycan Avropa standartlarının, yüksək biznes standartlarının Azərbaycanlılar üçün bir məktəb olaraq, həyati məktəb olaraq əxz edilməsi üçün bir şərait yaratmış olardı. Ancaq təəssüf olsun ki, hökumətimiz bu nöqtəyi nəzərdən də məsələyə qiymət vermir. Üçüncü məsələ var. Azərbaycan dünya istehsal bazarında təəssüf olsun ki, bu hökumətin fərsizliyi və düzgün olmayan siyasəti nəticəsində yalnız kənd təsərrüfatı məhsullarını dünya bazarına çıxara bilər. Mən qeyd edeyim ki, Azərbaycan kənd təsərrüfatı məhsulları çox unikal imkanlara malikdir, çox unikal keyfiyyətlərə malikdir və bu məhsulların Avropa bazarına çıxarılması üçün çox böyük potensial mövcuddur. Və bizim istər indi son 2 ildə hökumətin götürdüyü istiqamət olsun, bu kənd təsərrüfatı sektorunun, aqrar sektorun müxtəlif sahələrinin, o cümlədən pambıqçılığın, baramaçılığının, bu kimi istehsalların Avropa bazarına bir çıxış imkanını demək idi. Eyni zamanda Azərbaycanın ənənəvi bağça məhsullarının, bostan məhsullarının yaxşı bircə çatmayan vəsiləsi olan paketləmə
kimi bir texnologiyanın Azərbaycana gətirilməsi və yaxud tətbiq edilməsi ilə Azərbaycan məhsullarının çox yüksək səviyyədə keyfiyyəti Avropa istehlakçıları üçün unikal imkan, həm də Azərbaycan dövlət büdcəsinin valyutanın zənginləşməsi üçün əlverişli şərait ola bilərdi. Bundan başqa da üstünlüklər yaradırdı Avropa Birliyi ilə Azərbaycan əməkdaşlığı. Belə ki, Azərbaycan əgər Avropa Birliyi ilə dərin inteqrativ münasibətlərə qərar vermiş olsaydı, bu təkcə Azərbaycanın iqtisadi sahədə əməkdaşlığı demək olmazdı. Çünki Şərq tərəfdaşlığı proqramı bir neçə müstəvidə, bir-biri ilə üzvü sürətlə bağlı olan istiqamətlərdə standartların gətirilməsi nəzərdə tutur. Bu standartlar həm hüquqi sahəyə, həm demokrasiya sahəsinə, həm seçki sahəsinə, həm vergi və gömrük məcəllələrinə, yəni qanunvericilik sahəsinə, ən əsas məsələlərdən biri təməl azadlıqlar məsələsinə, o cümlədən söz azadlığı, fikir azadlığı, mətbuat azadlığı kimi azərbaycanlıların təəssüf olsun ki, məhdud olan imkanları genişləndirilə bilərdi. Və bir sözlə Azərbaycan feodal inkişaf xəttindən tamamilə demokrativ, müasir və progressiv bir xəttə çıxa bilərdi. Və mənə elə gəlir ki, hökumət bu siyasi standartlardan və digər sadaladığım standartlardan çəkilərək azərbaycanlıların gedib Avropada hansı həyatın mövcudluğunu daha çox hissəsinin görməsi, imkanlarının əldə edilməsi faktından qorxaraq ən vacib məsələlərdən biri siyasi hakimiyyətin qorunması üçün seçki standartlarının Azərbaycana gətirilməməsi üçün və bu tələblərin icra olunmaması üçün Avropa Birliyindən məsafələnməyə üstünlük verir, qərar verir və burada Azərbaycan maraqları deyil, onun köklü və əsaslı problemlərinin həlli deyil. Yalnız bir qrup insanın hakimiyyətdə qalmaq, ölkəni talamaq təəssüf olsun ki və Azərbaycanın düşdüyü vəziyyətdən çıxarılması haqqında məqsəd deyil və dediyim o qrupun maraqlarının, korporativ maraqlarının qorunması üçün belə qərarlar qəbul edilib. Əhməm, o zaman Ermənistan-Avropa İttifaqına imzaladığı saziş Dağlı Qarabağ münaqişəsində Ermənistan hər hansı bir üstünlük verəcəkmi? Mənə belə gəlir ki, Ermənistan ora getməklə Avropa Birliyinin daxilində daha proqressiv, daha açıq, daha demokratik dövlət olmağa hazır olduğunu nümayiş etdirmək üçün gedib ora. Və bu məqsəd ermənilər tərəfindən ona görə həyata keçirilir ki, uduzluqları meydançada, yəni mən dediyim separatizm mövzusunda Ermənistanın daha açıq dövlət, daha demokratik dövlət, daha insan haqlarına və milli maraqlarına üstünlük verən bir dövlət olduqlarını sübuta yetirmək üçün, ən az Avropa Birliyində ictimai rəyi dəyişmək üçün o qərarı veriblər və mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti bu məsələdə bugünkü Sarkisyan, canı olan Sarkisyan hakimiyyətinə xeyli uduzur. Və bu uduzmasının səbəbi də ancaq Azərbaycanda hakimiyyəti əldə qoruyub saxlamaq məqsədi güdülür və üzücü hal budur, üzücü vəsilə bundan ibarətdir. Mən çox təəssüf edirəm ki, Azərbaycan hakimiyyətində olan şəxslər milli maraqlarımızı, milli çıxarlarımızı, cəmiyyətin gələcəyini, dövlətin möhkəmlənməsini, dünyada onun imicini deyil, özlərinin şəxsi hakimiyyətdə qalma maraqlarını güdürlər. Bir məsələni demədim, bu Rusiya faktorudur. Ermənistan bütün iqtisadiyyatını Rusiyaya təslim edib. Ermənistan bütün suveren hüquqlarını Ruslara peşkik edib. Oynan belə bu qurbanları olar Azərbaycandan torpaq qopardılması üçün həyata keçiriblər. Ancaq Azərbaycan tərəfi çox təəssüf olsun ki Rusiyadan asıllıq nümayiş elətdirir. Rusiyaya bir sədaqət mövqeyi, sədaqət and içmiş kimi bir tərəf kimi özünü təqdim etməyə çalışır. Dünyanın Rusiya ilə gərgin münasibətlərində bu mənə belə gəlir ki, Rusiya qarşında Azərbaycan hökumətinin çox ciddi reveransıdır. Bu reverans mən səninlə birlikdəyim kimi bir anlama gəlir və bundan yalnız təəssüfsü keçirmək olar. Və bu işıqda mən bir məsələni xüsusi qeyd etmək istəyirəm. Bu mövqe Azərbaycan hakimiyyətinin zəifliyindən irəli gələn mövqedir. Çünki Azərbaycan hakimiyyəti legitim formalaşmayıb, demokratik seçki nəticəsində ərsəyə gəlməyib. Onlar xalqa bağlı hakimiyyət deyirlər artıq. Zaten mən bunların səbəblərini də göstərdim, dəlillərini də gətirdim.
Və 18-ci il seçkiləri Azərbaycanda bir legitimizasiya prosesi olmalıdır, seçki olması ilə yanaşı. Azərbaycana bugün kimin seçilməsindən asılı olmayaraq prezident, o prezidentin ədalətli, şəffaf, qanunlu və bərabər şərait nəticəsində, rəqabət nəticəsində seçilməsinə çox böyük zərurət var. Bunun o proses nəticəsində kimin seçilməsinin bizim partiya üçün, mənim üçün şəxsən elə bir ciddi əsaslı fərqi mövcud deyil. Yetər ki, Azərbaycanın əsas konstitusiyasına əyəli gələn, əsas missiyasını öz üzərinə çəkmiş prezidentliyi institutu demokratik yolla formalaşsın, mübarizə tərəfləri bu seçkinin nəticəsini əvvəlkilər kimi formal olaraq deyil, əsl proses olaraq qiymətləndirə bilsinlər, qarşı tərəfin, qələbə tərəfinin, udmuş tərəfin əlini sıxa bilsinlər və bu proses bütün dünyaya nümunə olsun ki, Azərbaycan hakimiyyəti artıq hansısa dövlətlərdən deyil, məhz xalqın iradəsindən, xalqın istəyindən, xalqın səsindən asılı olan hakimiyyətdir. Belə olduğu halda Azərbaycan hakimiyyətində kimin olmasından asılı olmayaraq, nə Rusiyanın, nə Qərbin, nə İranın, nə Türkiyənin, nə başqa dövlətlərin istəkləri, maraqları əsas kimi götürülməyəcək. O halda Azərbaycanın milli çıxarları və xalqının istəyi əsas götürüləcək. 18-ci il seçkiləri ən azı bu nöqtəyi nəzərdən də bizim üçün millət olaraq çox vacib seçkilərdir.